Əleyhisselamın Nəhsül Bəlağat olan Həmmam xütbəsindən. Bunu mən qeyd eləmək istəyirəm ki, ən mühüm əxlaqi xütbələrdən biridir Əleyhisselamın Həmmam xütbəsi. Yəni burada Əleyhisselam avam bir adama müraciət eləmir. Həmmama müraciət eləyir. Həmmam Zuhad-ı Səmaniyyədəndir. Zuhad-ı Səmaniyyə kimdir? 8 nəfər ən üstün zahid olub İslamın ilk dövrlərində 8 nəfər. Onlardan biri Uveys olub, biri bu Həmmam olub. Yəni yüksək rütbədə olan bir adamdır. Yəni 8 nəfər zahidliklə məşhur olan adamlardan biri Həmmamdır. Bilirsiniz necə danışıb bunu Əleyhisselam? Gəlib Həzrət Əliyə deyib ki, ya Əmir Əl-Möminin, mən sənin tərəfdarlarınanam Həmmam. Biz sizin şiyələrinizdən. Əleyhisselam deyib, yox, şiyə sözü çox böyük sözdür, sən o sözü öz üstüvə götürmə. Deyirəm, mən sizi sevənlərdənəm, Həmmama deyib. Yəni bunun adı yoldan keçənə yox. O adam ki, zahidliklə məşhurdur, o adam şiyəli iddiası eləyəndə Həzrət Əli deyib ki, sən deyirəm, mən sizi sevənlərdənəm. Həmmam vəziyyəti belə görəndə deyib, o zaman mənə anlat görüm sənin tərəfdarların kimlərdir, həqiqi təqvalı adamlar kimlərdir. Həzrət Əli Əleyhisselam deyib, onda belə olmaz, israr eləyib, yəni Həzrət Əli əvvəl deyib ki, lazımdır, ged elə bildiyi və əməl elə. Bu, Əleyhisselamı Allaha and verib, deyib, ya Əmir Əl-Möminin, sizə and verirəm Allaha ki, sizin tərəfdarlarınız kimlərdir, onları bizə anlat. Deyib, belə desə gedək məsciddə danışım. Həzrət Əli çıxıb başlayıb də danışmağa. Danışanda xütbənin bir yerinə çatanda görüb ki, Həmmam yıxıldı yerə. Yıxılanda Əleyhisselam başının üstünə gələndə görüb ki, ruhu bədənindən çıxıb, dünyasını dəyişib. Həzrət Əli də deyib, baş üstə deyib ki, haqq söz öz əhlinə belə təsir qoyur. Yəni onun ölümünü dəstəkləyib ki, bu şərafətli ölümdür. Haqq söz, yəni Əlinin möcüzəsinin təsirindən, zamanının zahidliklə məşhur olan bir insanı Əlinin möcüzəsinin təsirindən dünyadan köçüb, dünyasını dəyişib. Bu möcüzədə tövsiyə yoxdur. Bir dənə də tapa bilməzsiniz ki, deyək ki, belə elə. Bu ancaq, belə deyək, vəsfdir, tərifdir. Möminlər necə olarlar? Axı, möcüzələr iki cürdür. Biri var imamlar deyib ki, namazı vaxtında qıl, yalan danışma, əmr. Bir də var ki, tərifdir. Bu xütbə ancaq tərifdir. Burada bir dənə tövsiyə yoxdur. Möminlər necə olarlar? Hansı xüsusiyyətlər olar? Onlardan vaxt aşırı, yəni hər həftə bir neçəsini istəyirəm tərcümə eləyəm. Bugünkü sözüm budur ki, elə həm birinci xütbə ilə də biraz əlaqəsi var. Bu ikinci, burada dediyim kəlmənin. Əleyhisselam deyir ki, möminlər belə olar. Və nəşatən fi huda. Buyurur ki, möminlərin sevinci, şadlığı onların hidayət tapmağına görədir. Onların sevinci nəyə görədir? Hidayət tapdıqlarına görə. Ümumiyyətlə, bunu keçmişdə demişəm, çox mühümdür. İnsanı nə qəmləndirir və nə sevindirir. Bunun içində çox şey tapa bilərsən. Yəni, nə səviyyədə adamsan, öz səviyyəvi bilmək istəyirsənsə, neçə yol var. Bir sevinəndə bax gör, məni nə sevindirib. Bir də kədərlənəndə. Bundan bilərsən sən nə, kim, necə adamsan. Adam var, biraz kefi kök olanda bilirsən ki, pul çox qazanıb bugün. Bunun qiyməti o qədərdir. Bilirsən ki, keyfi kökdürsə pul çox qazanıb, qanı qaradırsə pulu azdır. Bu, onun səviyyəsidir. İnsan var, sevinir, nə xəbərdir? Məsələn, mənim komandam bugün çempion olub, məsələn. Bu, bunun şadlığının əlamətidir. Sevinməsinin səbəbidir daha doğrusu. Sevinc və qəm insanın kimliyini ortaya qoyur. Sevinc və qəm. İnsan nəyə sevinib, nəyə kədərlənir? Əleyhisselam nə buyurur? Buyurur, məni sevənlər, daha doğrusu mənim tərəfdarlarımın sevinci hidayətə görədir. Başqa şeyə sevinməzlər. Onların ən böyük sevinci hidayətlərinə görədir. Və burada bir məsələ deyim. İnsan heç vaxt zorla elədiyi işə görə sevinməz. Elədir. Bir şey ki, biz məcburuq eləməyə, o bizi sevindirməz. İndi insafla deyək, mən burada oturanlara müraciət edirəm, öz üzdə də bu suala cavab verin. Bizim sevincimiz, şadlığımız, ləzzətimiz hidayətimizə görədir. Yəni biz gündə namazımızdan ləzzət alırıq, hidayətimizdən ləzzət ala bilirik.
Bilirsiniz biz niye bəzən dindən ləzzət ala bilmirik? Çünki zorla dindarlıq edirik. Deyir, daha neyi niyə eləməsə cəhənnəmə gedərik. Daha işə düşmüşük də. Bizim bəzən dindarlığımız buna görədir. Təqvalı adam ibadətə vəzifə kimi baxmır, ehtiyac kimi baxır. Təqvalı adam, bu sözü məndən yadigar saxlayın. Məndən deyəndə bu alimlərin sözüdür. Təqvalı adam ibadətə vəzifə kimi yox, ehtiyac kimi baxır. İbadət vaxtı onun ehtiyacı ödənir. Ehtiyac ödənəndə də adam şad olur, sevinir. Bizim cismimizin ehtiyacları var da, elədir. Suya ehtiyacımız var, Allah su yaradıb. İçirik, ləzzət alırıq. Yeməyə ehtiyacımız var, Allah ləziz-ləziz yeməklər yaradıb. Yeyirik, ləzzət alırıq. Bu cismin ehtiyacları tibb elmi təsdiq eləyir. İnsan şünaslıq elmləri təsdiq eləyir, təbiət elmləri ki, insana lazım olan cisminə nə lazımdırsa, hamısı təbiətdə var. Artıqlaması ilə Allah yaradıb. Ki, onlardan istifadə eləsin, bədəni ləzzət alır. İndi ruh. Ruhun da bədən kimi ehtiyacları var. Ruhun da müəyyən şeylərə ehtiyacları var. Ruhun namaza ehtiyacı var. Namaz Allahın hədiyyəsi də əslində vacib bir yükdür. Sən namaz istəyirsən üçündə ruh. Mən sənə namazı təqdim edirəm. Namaz qılan bu cür insan. Elə bil ki, susuz adama su verirsən ləzzətlə içir. Namaza belə yanaşsın ki, mənim özüm də bilmirəm, mənim ruhumda bir ehtiyac var, o namaz istəyir məndən. Özüm bilmirəm amma. Bu cismani məsələlər kimi dərhal hiss olunmur, fərq bundadır. Susuzluğu dərhal hiss edirik, amma ruhda olan şeylər dərhal özünü biruzə vermir. Allah buyurur ki, mən səni yaratmışam belə bir ruhla. Özüm bilirəm hansı ruhu vermişəm. Bu ruhun içində namaz ehtiyacı var. Bu ruhun içində ildə bir dəfə oruc ehtiyacı var. Biz dini hökmləri içimizlə gərək hamahəng bilək, hamahəngdir. Bütün dini hökmlərin içərdə ehtiyacımız var. Aydındır. Dini hökmlər dünya qanunları kimi bizdən kənarda deyil. Bizim içimizlə üzvü şəkildə, üzvü deyəndə ki, ciddi şəkildə bağlıdır. Üzvü maddi məsələlərə deyərlər. Yəni, hər bir dini hökmlə daxildə olan ehtiyacımız arasında bir əlaqə var. Hidayət olunan insan doğru hidayətə yanaşsa, o zaman görər ki, hər bir ibadət ehtiyacın qarşılanmasıdır, ödənməsidir. Yəni, mənim içimdə bu ehtiyac var, o ehtiyacı təmin edirəm. İnsan ehtiyacını təmin edəndə rahatlanır, sevinir, şadlıq içində olur. Odur ki, möminlərin sevinci hidayətdəndir. Hidayətdən sevinirlər. Bir insan dindardırsa, özümə deyirəm, əksəriyyət də belədir təəssüf ki, dinindən ləzzət almırsa onun dini nöqsanlıdır. Bizim çoxumuz hərdən yoruluruq dinimizdən, çünki bilmirik din nədir, dinin hidayət nədir onu başa düşmürük. Namaz qılır, namazdan ləzzət almırsa, deməli namazı özünə bir vəzifə bilir. Deyir ki, bəzən namazı biz belə başa salırıq ki, yaradıb, deyib elə, bunu eləməlisən, eləyirik. Yox, əslində mənası budur ki, səni yaratmışam, sənin içində namaz ehtiyacı var, odur ki, bunu sənə təqdim edirəm. Bu ehtiyacı ödə, namaz vasitəsilə. Bu başqa cür yanaşma olur. Ona görə Peyğəmbər deyir, ərihna, ya Bilal, azam ver, bizi rahatlandır, Bilala deyir. Namaz mənim gözümün nurudur, Peyğəmbər buyurur. Susuz su içir, doyur. Az yemək yiyir, doyur, mən namazdan doymuram. Bu məntiqlə yaşayar. Bu məntiqlə yaşayar mümin. Bu ələl-əsəlamın vəsf elədiyi mümindir. Bilirsiniz, Allah niyə bəzi haram, bunu deyim sözümü tamamlayayım, bəzi ləzzətləri bizə haram eləyib, heç düşünmüşsünüz, filan musiqiyə deyə qulaq asma. Axı, mən ilahi bu musiqiyə qulaq assam cinayət eləməmişəm. Nə olub ki, adam öldürməmişəm. Bunu mənə niyə qadağan edirsən? Çünki deyir ki, Sən elə bir ruhda yaranmışsan ki, onun ruhu, onun ləzzəti başqa şeylərdədir. Sən ondan ləzzət ala bilmirsən deyə bu ləzzətin dalıca gedirsən. Bu ləzzət səni qanə eləyən ləzzətdir. Sən insansan, sən elə bir zirvədə qərar tutmalısan ki, sən bu şeylərdən ləzzət alasan.
Çox günaha insan bilirsiniz niyə gedir? Çünki möminləri deyirəm. Çünki ibadətindən, hidayətindən lazımı ləzzət ala bilmir deyə gedir başqa ləzzətlərə tərəf. Allah da deyir o ləzzətə tərəf getmə, çünki sənə yaraşmır. O sənin hissini təhrik eləyir. Elə bilirsən ləzzətdir. Amma sənin ruhunda dərin aləmlər yaratmışam ki, onların ləzzəti hidayət səbəbi iləndir. Ona görə İmam Hüseyn ağa Ərəfə duasında deyir ki, İlahi, səni tapan nəyi itirib və səni itirən nəyi tapıb? O adam ki, səni tapıb, o nəyi itirib? Yəni, mənim sevincim bunadır ki, səni tapmışam. Hidayətin mənası budur. Hidayətin mənası budur ki, mömin bir yolla hərəkət eləyir məhbubuna tərəf. Yaxınlaşdıqca hərarəti dəyir, ləzzəti çoxalır. Hər bir anda o Allaha yaxınlaşdıqca elə bil hərarəti çoxalır, ona görə hər anından ləzzət alır. Əleyhissalam buyurur ki, təqvalı insanların sevinci onların hidayəti səbəbinədir. Onlar hidayət aldıqlarına görə, hidayət olunduqlarına görə hər an ləzzət alırlar. Hidayət olmaqları özü onların ləzzət almasının səbəbidir. Allahümme